Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Hərbçimiz yaralandı. Rəsmi mart ayının 8-də saat 20:30-da Dövlət Sərhəd Xidmətinin Sərhəd Qoşunlarının hərbi qulluqçusu əsgər Nəsibli Elvin Bəxtiyaroğlu silahlı davranış qaydalarını pozması nəticəsində yaralanıb. Redaktor az xəbər verir ki, bu barədə DASHAY məlumat yayıb. Məlumata görə, hərbi qulluqçunun həyatını xilas etmək üçün təxirə salınmaz tədbirlər görülərək xəstəxanaya çatdırılıb, ixtisaslaşmış və peşəkar həkimlərin iştirakı ilə əməliyyat olunub. Faktla bağlı cinayət işi açılıb və hərbi prokurorluğun əməkdaşları ilə birgə araşdırma aparılır.